Salam əziz müəllimlər, hər birinizə xoş gəltdik. Demək ki, bildiyimiz kimi Təhsin Ustudurun sertifikat hazırlaşan ibtidai tibri müəllimləri üçün 100 suallıq bir test nümunəsi təqdim etmişdir. Həmin test suallarının 50-si Azərbaycan dili, 50-si isə riyaziyata aidd idi. Mən sizə bu gün riyazət sualları izahını verməyə çalışacağam. Sizdən də xahişim, kanalımıza abunə olmamısınızsa, kanalımıza mütləq abunə olun. Bu cür video izahları davamlı olsun. Başlıq müəllimlər testlərinin izahına. 51-ci suala baxaq. Bir ehtimal məsələsi düşübdür. Deyir, qutda 18 ağ, yazıram 18, 11 qırmızı, 6 yaşıl kürəyim var. Müxtəbarlar toplasam 35 kürəyim var. Etmə məsələlərində bu tiplər verirsə, biz bilirik ki, əlverişli halların, mümkün hallara nisbətindən söz gedir. Yaxşı, əlverişli hallar nədir? Mümkün hallar nədir, müəllimlər? Mümkün hallar tapdığım ümümdə saydır. Baxın, bu küyəciklərin sayı 35-dir. Və mümkün Həmşəsiz, əlvəşli halları həmişə siz məxrəcdə yazırsınız. Sürətlə isə əlväşli halları. Əlväşli hallar nədir? Məndən nəyi istəyir? Baxın, qırmızı küyəcikləri. Qırmızı küyəciklər 11-dir. O zaman olacaq 35-də 11. E, yəni 11 35 heç bir ədədə bölmədiyi üçün elə biz bunu bu qayda ilə götürəcəyik. Cavabımız olacaq C bəndi. 22-ci suala baxaq müəllimlər dəyər bölünəni 3 dəfə artırıb, böləni 4 də dəfə azalsaq qismət necə dəyişər? Ümumiyyətlə bizim qaydamız var. Düzdür, biz ədəd qov yazı da bilərik, amma bizə imtahanda qısa vaxt lazımdır, müəllimlər. Ona görə də nə edirsiniz? Bu qaydamız nədir? Bölünənə əgər artırsa, müəllimlər, bölünən artırsa, qismət də artır. Yəni qismətlə bölünən düz mütənasib cəmiyyətlərdir. Yox, əgər azalarsa, əlbəttə bu da azalacaq. Amma bölən isə tam tərsidir. Bölən artsaq, qismətim azalacaq. Bölən azalsa, qismət artacaq. Aha, bu qaydaya əsasən biz nə edəməliyik? Mən bilirəm ki, bölünən 3 dənə artdı, 3 dəfə artdı. Deməli, qismətim də 3 dəfə artacaq. Digəri azalıbsa, amma tərsi olacaq. 4 dəfə artmaq deməkdir. 3 dəfə 4 dəfə vursaq bir-birinin əsdəfə ümumiçdə artacaq. 12 dəfə artar. Ona görə cavabımız olacaq B bəndə. Yəni qısa yoldan istifadə etsəniz daha yaxşı olar. Əlidə tutduq sola baxaq müəllimlər. Deyir, natıq ədədi 8-ə bölündükdə alınan mümkün qalıqların cəmini tapın. Mən bilirəm ki, müəlliməm mən istənilən ədədi 8-ə bölürəmsə, qalıq 8-dən kiçik olan ədədlər olacaq. Yəni 1-dən 7-yə qədər olacaq. Biz bunu oturub bir-bir yazsaq vaxt aparacaq. Qaydamız nədir? Rahat yolumuz var. Düsturumuzda ehtimal düsturudur. n vurulsun n-sı 1 bölünsün 2-dən istifadə edərəm. Yəni bundan da bölək ədədlər, məsələn 15-ə bölündükdə deyə bilər. Oturup vaxtımız gedə bilər. Ona görə də biz bu düsturdan istifadə edirik. Yəni 8-i vurub ondan 1 bayt kiçiyədə bölürəm 2-yə. 56 2-yə bölsəm 28. Demə, mümkün qalqların cəmli 28 imiş. 54-cü suala baxaq, müəllimlər. Deyir, azalını 20 vahid azaldıb çıxılan 16 bayt artırsaq fərq necə dəyişər? Necə baxın, bölünənlə qismətimiz eynidir, bölənlə qismət tərsidir. Bu da eyni bir şeydir. Azalan da baxın. Əgər azalan artırsa, dediyim kimi fərqi artacaq, azalacaqsa fərq azalır. Ona görə 20 faiz azalırsa, demə fərqi də çıx 20 olacaq. 20 vahid azalacaq. Çıxan 16 vahid artsa, tərs müvazibtdir fəklə. O zaman tərs olaraq azalacaq. Yə bu nə fikir verirsiniz? Yəni oturub rəqəm də qoya bilərsiniz amma vaxtımız gedər. Yəni 20 vahid bir də 16 vahid azalır. Mənfi 20-dən 16 çıxsa mənfi 36 alınar. Bu deməkdir ki, azallar əgər müsbət alınsaydı, arta götürəydik. Ona görə cavabımız olacaq 361 azallar. 55-ci suala baxaq müəllimlər. Sadə bir tənlik verilibdir. Məncə aranızda bilməyən olmayacaq. Yəni inanın ki, sertifikasiya onsuz da bu tiplər düşəcək müəllimlər, özünüzü qorxutmayın. Yəni biz bunları keçmişiksə, bizə daha rahat gələn suallardır. Eyni ilə burada yazıram tənliyimizi bərabərdir 85. Artıq mənim öhtəzələrin işim yoxdur. Birinci öhtəzənin qardaşları, yəni 28 atıram sağa, olacaq -28. Yəni 85-dən 28 çıxsa nə ça qalacaq? 57. Burdan silirəm, rahatlıqla yazıram 57. Bölüb 2-yə sağ atsam vurma olacaq məndə. Bunu da silirəm. 2ni 57 vursa nə ça olacaq? 114. Düzdürmü? bir mətəzənə açdıq. Baxın, bunu açdıq, qaldı 3. Üç. 3-ü nəyə vurdum? 114 olacaq. Yəni 114-dür. 3-ə böləcəm. 3-ü açsam sağa onda 17 üstə x bərabər olacaq nəyə? 38-ə. 38-dən də 17 -də çıxsam x-ı taparam. 21. Yəni cavabı olacaq y bəndi. 56-cı suala baxaq müəllimlər. Sadə bir bərabərsizlik verilibdir. Deyir bu ödəyin ən böyük natural ədədini tapın. Aha. Yazaq, necə var, yazırıq. 9x üstə 5 gəlib kiçikdir 60-dan. Birincə 6-nı sağa, 5-i 6 sağa atıram ki, 5-dən çıxarım. Yəni 9x kiçik olacaq neçədən? 55-dən. A, x nəyə bərabər olacaq? A, x də kiçikdir 55 bölünsün 9-a. 55-i 9-a böləndə düzdür, onluq kəsr alınır. 6 dam dövrdə 1.1 belə gedir. Amma biz dövrdə bilmirik. Qısa olaraq 6.1 yazıram. Yəni x-in ən böyük olması üçün mən x-i 6 verə bilərəm də, çünki 6.1 artıq 6-dan böyük olur. Düzdür? O zaman ən böyük qiyməti 6 olar, olacaq. Keçək müəllimlər, 50 digər sualdan davam edək. 56 57-ci sual. Baxın burdadır. Aha. Qəsr məsələsidir. 8/7 hissəsi 56 olan ədədin 4/3 hissəsini göstərən ədədin rəqəmləri cəmini tapın. Yəni 8/7 hissəsi 56-dır. Hissəsinə görə gəlir tapırıq da müəllimlər, düzdürmü? Hissə verib həll edəcəm. 8/7-si 56 olan ədəd nə deməkdir? 56-nı 7-yə bölürəm, 8-ə vururam. Yəni 8 * 8 = 64. Həmin bu ədədin deyir 4/3-ü. Yəni 64-ün 40-da 3-ü tapmaq üçün 64-ü 4-ə bölərəm, 3-ə bölərəm. Nə der? 16, 3-ə vursam 48. Həmin bu 48-in rəqəmlərin cəmini deyir. Yəni 4-lə 8-i toplasam 12 olmuş, olacaq cəbəndir. Əli 8-in sola baxaq müəllimlər. Əli 8-ə deyək ki, 18 nəfərdən ibarət qrup səfərə getməyə hazırlaşır. Onlardan 9-u Şəkiyə, 12-si Qəbələyə, üçüncü 3-ü isə həm Şəkiyə, həm də Qəbələyə gedəcək. Yalnız Qəbələyə gedən şəxslərin sayını tapın. Sadə bir məmurlar çoxullar bölməsəyidir misaldır. Rahat sualdır. Baxın, Şəkiyə gedənlərin sayı məndir 9 nəfər. Yazıram 9. Qəbələyə gedənlərini isə 12 nəfərdir. Hər ikisə gedənlər isə 2-nə 3 nəfərdir. Yalnız deyirsə, baxın Qəbələdən soxu 12-dən 3 çıxarıb yonas taparam 9 nəfəridir. Cavab olacaq B bəndidir. Keçər növbəti suallarımıza. D yer 6 ədəddən 27, 09, 55, 17 məlum. 2 ədəd isə məçhuldur. Həmin 6 ədədin ədədi ortasının 41 olduğunu bilərək məhsul ədədlərin cəmini tapın. Aha, bizə 2 ədəd verilməyibdir, ümumiyyətlə 6 ədəddir. Amma rahat sualdır, çünki ədədi ortası 41 verib. Yəni 6-nı 41-ə böləsəm, bu ədədlərin cəmini taparam. Belə yazaq da. 27 39, üstə 39 + gələrəm 55, müəllimlər. Üstə gəlirəm 17. Digərləri bilmirəm. Birinə x deyirəm, birinə y. Fərqi ota a deyirəm, b deyərəm. Bunların da bərabərdir nəyə? 41 bulsun 6. 41-i 6-ya vursam, bəcəyə mənə -ya 246 yazıram ki, qaldı. Bunların ümumi cəmi olacaq 246. Yəni x + y-ın cəmini istirməyindən nəyə bərabər olacaq? 246-dan mən digərlərin cəmini çıxsam, x + y-ın cəmini taparam. Yəni bunların cəmini nəqdir edər? Qarda bu test hesablayın, müəllimlər. Bunların cəmi verir 138. Aha. 246-dan da 138 çıxsam, x + y-ın cəmini taparam 108. 8 imiş, cav olacaq, dəbəndir. 60-cı suala baxaq. Deyir, düzbucağın uzunluğu 8 sm, perimetri 22 sm-dir. Bu düzbucağın sahəsini tapın. Aha, ilk öncə mən perimetri taparam, sonra sahəsini tapa bilərəm. Yenə yəni, belə bir düzüaçıqlı veribdir mənə. Uzunluq veribdir. Aynən b yazıram. Da a-yı vermiyib, e-ni verməyibdir. Amma perimetr nəyə bərabərdir? P = 2 e, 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 b yazaqda. P = 2 * (a + b) Düz nə söylədim eləm düzdür. Yəni 2-ni vuracam, a-m yoxdur amma b-im var. Uzunluğu var 8-ə bərabərdir 22-dir. 22-ni 2-yə bölsəm a ilə 8-in cəmini taparam. Yəni bölsə necə edir? a + 8 nəyə bərabər olur? 11-ə. Onda a taparam. 11-dən 8 çıxsam 3. Əla. Deməli sahəsi istir, a-nın yerinə qoyuram qiyməti 3. Sahəmiz nəyədir? a * b, yəni 3-ü 8-ə vuraram. Bu da edər 24 cavab olacaq. 24 kvadrat santimetrin B bəndidir. 61-ci suala baxaq, müəllimlər. Deyir, dörd ardıcıl tək ədəddən ədədin cəmi 208-dir. Bu ədədlərin ən əd ədədi ortası ilə ən kiçiyədin cəmini tapın. Baxın, ümumiyyətlə ardıcıl tək ədədlərimiz 2-ci artıq. Yəni belə yazaq. 1, 2, 3, 4 dənədimiz var. Yəni x x^2, x^4 və x^6-nın cəmi bərabər 208-dir. Ümmi tebları toplasaq 4x^12 = 208-ə. 4x = 208-dən 12 çıxsa nə qalacaq? 196. Onda x-im də bərabər 49-a, düzdür? Mən kiçiyə tapdım. Mə deyir ki, kiçik ədədlə ədədlərin ortası. Bax bu ədədlərin ədədi ortası nəyə bərabərdir? Bak 208-i bölməliyəm ki, saylarda 4 də var axı. Bölsə bunlar ədədi taparam. Bu da mənə verəcək 52. Yəni bu 49 ilə 52-nin cəmi mənə. Toplayaq 49 üstə 52 verəcək mənə 101. Cavabı olacaq. Cavabımız olacaq A bəndi. Bu çox rahat suallardır. Məncə heç bir çətinlikiniz olmayacaq müəllimlər. 62-ci suala baxaq. Der 50 yüzlüklə 40 onluğun cəmi nəcadır? Görürsünüz, nə qəşəng rahat suallardır. 50 yüzlük nə deməkdir, müəllimlər? Yəni 50 varam 100-ə də, düzdürmü? 50 varam 100-ə. Bir də 40 onluq. 40-da varam ona, 10, onluq dedisə ona varam. Və bunların cəmi dedisə toplayıram. 500 var da cədir, 5-i yazıram, 3-dən 0 yanında 5000. 40-ı da yazıram, bir də 0-da yana 400. Ümumi də olacaq 5400. Cəbəndim. Keçə növbətə sualımıza. Baxın, çevmələrə aid bir məsələdir, amma çox rahat sualdır, müəllimlər. Deyir 9 metr, 7 desimetr, 2 santimetrin 9.5 hissəsi neçə santimetrdir? Santimetr istədiyi üçün hamısını santimetrə çeviririk, müəllimlər. Biz bilirik ki, 1 metrimiz 100 santdir, düzdürümü? O zaman 9 metrimiz olar 900 sant. 7 desimetrə də 10-a vuracam. Santimetr misaxa 10-dur. 10-a vuram, olacaq 70 sm. Bu da 2 var. Olacaq 972 sm ümumi şdə. Və bunun 9 da 5 hissəsi nədir? 9-a bölüb 5-ə vuraraq 9-a bölsəm 108-də və düşər. 5-ə vursam olacaq 540 sm. Cavabım olacaq cəbəndi. 64-ə baxaq, müəllimlər deyir 8-də 3 kqram. 600 qramdan nə qədər azdır? Yəni bu tiplərdə kiçik vahidə çevirirsiniz. Qramla istədiy üçün qramdan nə qədər azdır desək 1 kq-ımız. Bilirəm ki 1 kq-ın 1000 qramdır. Düzdürmü? Yəni 1000-in 8/3-ündən söz gedir. 8-ə bölüb 3-ə vurmaq deməkdir. 8-ə bölsəm 125 dəfə düşür. 3-ə vursam 375 qram. Yəni bu 600 qramdan nə qədər azdır? Yəni 600-dən də 375-i çıxaram. Cavabım olacaq 225 qram. Yəni A bəndi olmuş olacaq. Növbəti suala baxaq. Verilmiş bərabərlikdə x-in qiymətini tapın deyir. Baxın, bunlar hamısı çəkmələrdir. 13 metr yazaq burdan. 13 metr 7 sm - x bərabərdir deyir, 120 mm tiplərdə ən kiçik vahidə çevirmək lazımdır. Baxıram, normal vahid millimetrlə verilib düzəldə var santimetr. Gəlin yəni, santimetrə çevir, daha rahat olacaq məncə. 13 sm-i santimetrə çevirmək üçün nəyəm? 10-a vurmalıyam 100-ə. Olacaq 1300 sm. Santimetrə üzə. Bu da 7. Azuram bir dəfəlik 1307 sm, düzdür? Çıxaram x-ı 120 də çevrək santimetrə. 120 millini 10-a bölməliyəm ki, bir sıfır azalacaq. Olacaq 12 sm. Düzdür. Rahatlı təbirlərə. Yəni 1007-nin nəyə çıxsam 12 sm olacaq. Yəni x nəyə bərabər olacaq? 1307 - 12. Bu dədəcək nə qədər? 1295, baxın santimetr tapdım. Cavablara baxırıq. B bəndinə uyğundur 1295. Həqiqətən cavabı tapmıq yaxşıdır. Düzdür, millimetrə çevirib yenə çevirə bilərdiniz. Fikir verin santimetrinə tapdıq 1295. 66-ya baxaq müəllimlər. 66-cı sualda deyir ki, verilmiş bərabərlikdə x-ın qiymətini tapın. Yazaq nə verib yazaq. Demək ki, x üstdə 1/4 manat gəlib, bir də 18.5 qəpəş gəlib. Bərabərdir 5/3 manat 30 qəpiyə. Dədim ki, bu tiplərdə çevirmələrdə kiçik vədə çevirək. Manata çevirərək qəpiyə. X-i bilmirəm, x-i oldu kimi yazaram, amma 4də 1 manat nədir? 100-ün 4də 1-ni tapırıq da. 4-ə bölüb 1-ə vurmaq. Yəni 25 qəpiy. Yazıram 25 qəpiy. Bir də 18 qəpiyim var. Bərabərdir 5də 3 manat. Yəni 1 manatımız 100 qəpi olduğu üçün 100-ün 5də 3-ünü 100-ü 5-ə bölsəm 20-ciyə vursam 60 qəpiy. Bir də burada 30 qəpiy var. Aha. Yəni ümumilikdə bax belə biədə yaza bilərdim, yaxşı yazaq. X üstü 25 ilə 18-i topsam nə qədər edir? 43 qəpiyə. Bərabər 60 də 60-ı topsam 90 qəpiyə. Artıq x-i rahatı tapa bilərəm. X-də bərabərdir nəyə? 90-dan 43-ü çıxaram. 47 qəpiyə. Demək x-ın 47 qəpiş imiş. Baxın, A bəndində verilmişdir. 67-ci sualda mädəf müəllimlər dər uzunluğu 7 metr, eni 5 metr olan otağın döşəməsinə hər tərəfdən 1 metr boş yer qalmaqla palaz sərlmişdir. Palazı örtülmüş, palazla örtünmüş sahə nə qədərdir? Xalça deyək də, xalça məsələləridir iş bu tiplərə. Nə xalçanın sahəsini istəyir. Yazaq. Aha. Belə bir yerdir, elə deyək, otaqdır, elə deyək. Bu da mənim xalçamın ölçüsüdür. Otağın otağın uzunluğu 7-dir, deyir, eni 5-dir. Baxın, biz bilirik ki, iki uzunluğumuz var, iki enimiz var. Ona görə 1 metr arağda demir. 7-ni 2 dəfə çıxaram. Və bu xalçanın uzunluğu olacaq 5. Yəni xalça oldu 5. İndi eni də 5-dir axı. Bilirəm ki, 2 eni var. Burdan da 1 metr çıxsa, burdan 1 metr azalacaq. Yəni 2 dəfə çaşıb Sa bəzən məndən 1 dəfə çıxır, olmaz. 1 metri 2 dəfə çıxırsınız. Və xalçanın enini taparaq 3-dür. Əl xalçanın, əgər bu palazın örtülmüş sahəsi nə qədərdirsə, sahəmiz nədir? A vurulsun B. Yəni 3 vurulsun 5-ə heç nə. S bərabərdir A vurulsun B. Yəni 3 vurulsun 5. Çox sadə məsələdir. 15 kvadrat metr olacaq. C bəndi, baxın, C bəndində verilmişdir. 68-ci sualın davamında eşq müəllimlər. 68 görək hardadır? 68. Aha, belə bir fiqur verilibdir bizdən perimetrini istəyir. Tapaq. Və burada isə göstərəcəm. Baxın, fikir verin. Burda bura 9dur. Fikir verirsiniz? Deməli əslində baxın, belə bir qraf çəkim, daha çox aydın olsun. Nəhsə bura bura 9 olmalıdır, düzdürmü? 6 var, 3 çarpın 3, baxın bura düşür. Deməli buranın üçü 3dür. Bunların eni 3dür. Baxın, bu qaydanı tapdıq. Məncə aydın oldu. İndi görək axır bunu necə aparam? Bilirəm ki, burdan bura 10 sm-dir. Deməli burdan belə bir xətt çəksən Baxın, burdan bura da 10 olmalı da. Mənə 7-sini verib görürsüz, 7-sini verib bura çatısı 3-də bura çatmır. Deməli burdan bura məsafə də 3-dür. Ayıq aydın oldu, çəkdimi daha aydın olsun. Qalan hər bir şey var, hamısını toplayıb yazırıq. Yəni perimeter dedikdə biz fiqurun kəyanlarının hamısının uzunluqları topluyuruq. 9-dan başlayaq. 9, bura birdən 3-dürsə 3 gələrəm. Baxın burdakı məsafə də 3-dür. Və 3, 3. Yenə yəni, bir də 3 gələrəm. Başlıq hesablandı. Yə, bir də 7 gələrəm. 6-dır. Bir də 1. Aha. Bunları hamısı toplasam bizə nəticə verəcək? 38. Deməli fiqurumuzun perimetri 38 sm imiş. 69-suala baxaq müəllimlər. Yenə bir əməllər sırasıdır. Rahat bir sualdır müəllimlər. Əməllər sırasında nə edəcəyik müəllimlər? 34526 üzərinə gəlibdir. 385 - 43 * 5 2-yə bölüb 96. İlk öncə bilir ki, mötəzəni istifadə etmək lazımdır. Mötəzəyə də baxın, vurma var. Yəni 43-ü birinci 5-ə vuracam. 43-ü 5-ə vursam nəcə edər? 215. 215. Yəni bu 385-dən çıxmaram 215-i. Bu da deyəcək 170. Yəni pozuram. Ümumiyyətlə bunun cavabı nəcə olacaq? 170, yəni 43-ü 5-ə vurdum, 385-dən çıxdım 215-i. Edir 170. Bax bunu sildim. Necə yazaram? Altda yazım qoy. Ya belə silməyim, yazmayım. Burada yazıram. Bax mütəzərin əvəzinə açdım. 170 yazdım. Bu da belə yaxınlaşdıraq. Böl 2 96. Aha, yenə baxın, əməllər sırasına birinci biz bölmə var. Baxın bunu yazmalıyam. Yəni 3 30, 300 ha 34 minus yox. 34526 üstə gələcəm 170 bölünsün 2. 170-i 2-yə bölsəm əvvəlcə yığım bölməni həll edirik. 85 alınır. Eee çıxdı bu yüz sayın çıxı yazıb burada. Çıx 96. Hə, çıxıram 96-nı. Düzdür? Demək ki, dediyim kimi əməllər sırasına baxıram. İlk öncə mötərizənin içini, sonra vurma bölmə varsa onu həll edirəm, sonra əməllər sıranə gedir. Yəni 34526 üstə 85 gəlir, 96 çıxarıram. İndi 85 gəlsəm olacaq 34611 96-da çıxsam qalacaq 34515. Cavab olacaq y bəndi. Məncə anlaşıldı müəllimlər. Keçək 70-ci suala. Tənlik verilibdir. Yenə sağda bir tənlikdir müəllimlər. Baxaq. Tənlik olduq kimi yazaq. Deməli 45 üstə x gəlib, üstə 287 gəlib. Çıxıb 13-ü bağlanıb mötərizə 17-yə vurub 6970. Fikir şey verəm mötərizələr baxın tamdır. Ona mötərizə işim yoxdur. Birincini edirəm, çöldə edirəm. 17-yə vurub mən 17-yə böləcəm. Yəni 6970-i 17-yə bölməliyəm, necə edəcək? 17-yə bölsəm 410. Bir dəfə bu da yazıram 410. Bax bunu sildim. 410. Artıq bir mötərizə aça bilərəm. Baxın qardaşçıları açdım. Nə qaldı çöldə? 13 13 saatıram. 410 üstü basa necə olacaq? 4, 423. Bərabərləşdirirəm 423-ə. Üstə qəb 287 də bu saatdan çıxaq olacaq. Yəni 45 üstü x bərabərdir 423-dən 287 çıxaram. Olacaq 136. Onda x-in nəyə bərabər olacaq? 136-dan 45 çıxaram 91 olmuş. Olacaq cavab olacaq B bəndidir. İndi 31-ci suala baxaq, müəllimlər. Der A^491 yenə bərabərsizlikdir. Kiçikdir 1155 bərabərsizliyində A-nın ala biləcəyi ən böyük natural qiymət neçədir? A, ümumiyyətlə biz bilməliyik ki, baxın, A^491 gəlib ən böyük qiyməti deyirsə, O zaman 1155-dən 1 vahid kiçik olacaq. Burada illərin cəmi, a ilə 491-in cəmiəsində 1154 olmalıdır. Ən böyük qiymətidir. Ondan sonra 1255 gəlir. Yəni a mən rahatda tapa bilərəm, çünki bundan 1 vahid çıxılmalıdır. Yəni a üstə 491 = olmalıdır 1154-ə. Onda a nəyə bərabər olacaq? 1154-dən 491-i çıxacağam. Bu da nəticə edəcək. 663. Deməli ən böyük qiyməti 663 olmuş olacaq. 72-ci ikinci suala baxaq, müəllimlər. Yenə çevirmədir. Çevirmələri aid bir məsələdir. Deyir 1/4 litr yazaq 1/4 litr. Üzərinə gələrəm 350 milli çıxaram 108 milli nəyə bərabərdir? Ümumiyyətlə milli nə veribsə, bir dediyim kimi böyüş ifadən kiçiyə gedirəm. Yəni 1000 ə 1000 dəqiqdə 1 ml-im, belə deyək, 1 litrim 1000 milliyə bərabərdir, düzdür? 4 dəlitr 4də 1 litr demir, yəni 1000-in 4də 1-i istir məndən. Yazaq. 1000-in 4də 1-i necədir, müəllimlər? 4-ə bölsəm 250, 1-ə vursam 250dir. Deməli, 4də 1 litr əslində 250 ml-dir. Təzədən yazırıq. 250 ml. Üzərinə gələrəm 350 ml. Əməllər sırasız kimi hesablayırıq. Çıxıram 108 ml. Aha. Əlavə olacaq nəyə? 250 millini toplasam olacaq 650. Çıxsam 108-i nə olacaq? 492 milli cavabım olacaq. Baxın A bəndi. Keçək növbəti sualımıza. 73-də deyir ki, x-ı tapın. Yəni x - 4 metr 32 santimetr = 5 santimetr 2 milli. Yəni x-dan bunu çıxsam bərabər olacaq 5 santimetr 2 milliyə. Yazaq. Yaxısaq müəllimlər. Nəsə bu silməyi məsələn bir də yazır. X olsun 4 metr, 38 santimetr bərabər olacaq 5 santimetr 2 milliyə. Hamısını milliyə çevirə bilərik. Çevirək. Belə də라. X çıxsın 4 metrimiz neçə millidir? 4-ü vururam 1000-ə. İndi bir-bir yazmıram. Hərəsinin arasında 10, 10 fərq var. Yəni mən qısa olaraq deyəcəm, siz özünüz üçün çeymləri yazarsınız. Yəni 4 metrimiz 4000 millidir. 32 santimetrimizi milliyə çevirsəm 10-a vuracam, 320 olacaq. Düzdürmü? Yəni 4320 millidir. Bir dəfə yazıram. 4000 320 milliyə çevirəm. Bu da bərabərdir 5 santimetrimizi milliyə çevirsəm 10-a vurmalıyam. Yəni 50, bu da 252 millidir. Hamsını çevirdim, 52 millidir. Milliyə. İndi x təbildirəm. X-dan 4320 çıxsam 52 edirsə, onda x nəyə bərabərdir? 4320-ni 52-nin cəmlə. Yəni 4000 + 372 milliyə bərabərdir. Cavablara baxıram. Belə bir cavab yoxdur, amma baxın 4 metr 37 düz gəlir. Çünki 4000 millis 4 metrdir. 372 millidə elə 37 sm 2 milliyə bərabərdir. Ona görə cavab olacaq B bəndidir. Keçək müəllimlər növbəti sualımıza. 74-cü sualdan davam edək. 74-cü sualdayıq. Deyir, bölən 230, natamam qismət 49 olarsa, ən böyük bölünən nəcə olar? Aha, artıq bölmədir. Qalıqlı bölmə növsünə aiddir. Mənimlə bu tiplər çox keçmişik. Bölək 230. Demə bölənləri bilmirəm. Bölənlərin ən böyük qiymətidir. Bölünəni x deyirəm. Yəni 230-a bölsəm deyir, natamam qismət 49 qalığım nəçə olar? Ən boş qiymət olması üçün qalıq böləninə 1 vahid kiçi götürürəm qalığı. Yəni 229 olacaq qalığım. Yəni x tapmaq üçün nə edən əməliyəm? 230-u qırdaq 49-a, üzərinə gələrəm qalığı 229-u. 230-u mən 49-a vursam, bu da nəyə bərabər olacaq x-im? 11270, o da 229 dəbər olacaq 11499. Şiberin y bəndindən verilmişdir. 75-ci suala baxaq müəllimlər. Məncə 25 sualın izahı versə bəs edər. Gələn dərslərdə inşallah ki 25 sualın da izahını verməyə çalışacağam. Aha, yuvarlaqlaştırmaya aid bir misaldır müəllimlər, lap rahat bir sualdır. Yazıb ki 328614 ədədini 10 minliklərə qədər yuvarlaqlaşdırıb 5 dəfə azalsaq ədəd nəçə olar? Gəlin 10 minliklərə qədər bu ədədimizi yuvarlaqlaşdıraq iç öncə. Baxın, 10 minliklərə qədər yuvarlaqlaşdırırımsa mən milliyinə baxacam 8-ə. Ədəd ədəd əgər ədədimiz 5-dən böyükdürsə, deməli yanındakı ədəd artacaq. Yəni 10 milliyimiz artacaq. 320 cis 330 min olacaq. Yanlardakı sıfırlaşacaq da belə deyək. Yəni 32000 deyil, 32000 sayım. Ocaq 330 min. 330 min. Yanındakı sıfırlaşdı. Və bu ədədi də 5 də azatsaq, yəni 330 mini bölərəm 5-ə. Beş də azaltmaq, beşə bölmək deməkdir. Bu da olacaq 60, 6000 cavabım olacaq c bəndi. Bu günün iş bu qədər müəllimlər. İnşallah ki, növbəti video izahlarda görüşərik. Sağ olun, salamat qalın hər birinizə uğurlar.